biz bu derecede mi zayıf insanız ki bizim uğrumuzda savaşlarda gelip iştirak edip gazi olan bir kardeşi hamile kadının üstüne atak ve deyek sən ərinə bax ve fəxr elə ki sənin ərin qazidir. Vətən yolunda can qoyanlar, vətənin hər bir qarış torpağı üçün canını fəda edənlər, yaralananlar az deyil. Onlardan biri də Laçın rayon sakini Vüqar Mamedovdur. O, 2-ci Qarabağ savaşında Talış uğrunda gedən döyüşlərdə 8 nəfər hərbçi yoldaşı ilə birlikdə yaralanıb. Onlardan 6-sı şəhid olub. Vüqar Mamedov ağır yaralanıb. Başında və bədəninin müxtəlif yerlərində qəlpələr var. Əl barmaqlarından da ikisi kəsilmək üzrədir. Lakin ona müayinədən sonra həkimlər sağlam olduğunu deyərək evə buraxıblar. İndiyə qədər heç bir qurum vətən yolunda canını qoymuş qazimizin nə durumda yaşaması ilə maraqlanmır. Ona baş çəkmir. Qeyd edək ki, ailə ağır durumda yaşayır və aidiyyatı orqanlar və imkanlı şəxslərdən qazimizin müalicə olunması üçün yardım istəyir. Sizə söz açacağım ailə qazidir. Qardaşımız 2-ci Qarabağ savaşında Talış yüksəkliyində gedən döyüşlərdə 8 nəfər hərbçi yoldaşına fəal iştirak edib, 8 nəfərdən 6 nəfər şəhid olub, 2 nəfər isə müqadla bərabər 1 nəfər. Qazi qardaşımız isə 4 gün neytralda qalandan sonra gəlib evinə çıxıb, yəni hospitalda yatıb sonra gəlib evinə çıxıb. Şikayətimiz ondan ibarətdir ki, Gəncə hərbi hospital qazi qardaşımıza dəstək durmur. Və nəinki Gəncə hərbi hospital, həmçinin Laçın rayon icra hakimiyyəti, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Laçının millət vəkili Mahir Abbaszadə və digər qurumlar. Məsələ necədir? Məsələ odur ki, qardaşımız Vüqar Mamedov Laçının hansı kəndindəndir? Çorman kəndindən, Məhəbbət Kazımovun kəndindəndir. Özür, qohumlardır bir növ. Vüqar atasını vaxtsız itiribdir. Evin tək oğludur. Ana Vüqar bir də həyat yoldaşıdır. Üzr istəyirəm, yoldaşı da hamilədir. Və problem odur ki, Vüqarla heç kəs maraqlanmır, heç kəs Vüqara dəstək durmur, kömək eləmir. Sağ olsun, keçin dəfə videonu mən çəkdim, bir iki qardaş dəstək oldu. O da Vüqarın aptika olan borcunun bir hissəsinə ödənirdi. Və bu günləri Vüqarın evində, inanın Allaha, inanın səmimiyyətlərə, Allaha and olsun, bir evdə çaydan başqa dişə dəyəsi bir şey yoxdur. Bax, bu vəziyyətdədir. Vüqarın anası da yaşlı bir adamdır. İşsizdir, güçsüzdür, karantin bir məqamında. İnan ki, deyir, gedib kimisə əyərin altını süpürərəm ki, lüc bir balamı müalicə elətdirə biləyəm. Gedir Gəncənin hərbi hospitalına, bunu qapıdan qovurlar ki, sən sağlamsın. Qardaş, sağlam olan adam başında qəlpələr doludur. Barmağın ikisi kəsiləcəkdir. Qılçasında qəlpə vardır. Kürəyində bədən qəlpə ilə doludur. İndi özünüz də videoda baxanda görəcəksiniz. Yəni, gecələr ağrılardan yata bilmir. Otaq soyuqdur. Otaqda bir dənə balancı pletka var. Yəni, otaq çox soyuqdur. Qardaş, əzlərim, mənim qardaşlarım, mənim yaxınlarım, sizlərin hər birinizdən xahiş edirəm. Biz bu dərəcədəmiz zəif insanıq ki, bizim uğrumuzda savaşlarda gedib iştirak edib, qazi olan bir qardaşı hamilə qadının üstünə ataq və deyək sən ərinə bax. Və fəxr elə ki, sənin ərin qazidir. Hətta qeyd edim ki, ölkə prezidenti Cənab İlham Əliyev məhz bu qardaşımızı, siz Allahın işinə baxın, Allah görün, necə yetimin yanındadır, cəsur döyüşçü medalindən təltif edib. Belə bir döyüşçünü bu günləri evi bu vəziyyətdədir yaşayış. Hətta bu ev onun deyil, öz şəxsi evi də deyil. Qalıb orada-burada, çətin bir durumda, 23 yaşı var. Yəni, hamilə qadın özü, üzr istəyəm, həkimə belə düşə bilənmir. Hətta üzr istəyəm, onu dünyaya gətirəcək, övladın belə ürəyində problem var. Amma bu gün o özünü müalicə elətdirmir, yoldaşının arxasınca düşübdür ki, yoldaşıma kömək eləsinlər. Gəlin, mən sizlərdən xahiş edirəm, mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən, mən Müdafiə Nazirliyinin Hərbi Hospitalından xahiş edirəm. Gəlin, ailənin evinə baxış keçirin, adamı müayinədən keçirdin, adamı əlillik təyin edir, adamın sosial vəziyyətini, sosial rifahını yaxşılaşdırması üçün addımlar atır. Ölkə prezidentinin təltif etdiyi bir döyücü bu cür rəzil durumda yaşayamamalıdır. İnan ki, inan Allah ki, bu evdə çaydan başqa mən dişə dəyəsi bir şey tapmadım.
Bunu Allah götürməz, bunu Allah qəbul etməz. Qabaqdan bayram gəlir. Adam dərmanlarını ala bilmir, gecələr yata bilmir. Əziz bacım, düz deyirəm, yanlış nəsə demirəm ki? Xeyr, xeyr, düz deyirsən. Mən vallahi gecələr hər gün qalxıram ora. Bir əlindən öz üstünü örtə bilmir. Üstü açıq olur yəni. Əl işləmir. Xeyr, işləm. Bir çiyninin üstündə yata bilmir ağrıdan, qəhfələrin ağrısından. Çiynini qaldıra bilmir. Bir də ki, əli yaralıdır, yəni o vəziyyətlə də əlində mil var da, yəni kəsilməlidir, həm də parmağında sümük yoxdur, dağıdıbdır qəlpə, pis vəziyyətdədir, üstünü örtə bilmir, hər gecə mən örtürəm, yəni gecə oyaq oluram, çünki ağrılar olur, qaynanam çağırıram ki, mən iynə vura bilmirəm, ağrı kəsiciləri var da onun, elə bir başqa iynə dərman heç bir həkimlə yazmır ki, get evdə müalicə olun, heç olmasa da, ən azından müalicə olunsun, biz bilək ki, müalicəsi var bunun, axı müalicəsi yoxdur, bu insan yararsız. Öz-özünə gecələr səyaxlayır, öz-özünə yaddaş gedir, gəlir, öz-özünə nə bilim, beynindəki o qəlpədən beyninin içindədir qəlpə. Beyin sümüyü yanaları başında qəlpələr var, ayağında qəlpələr var. Bəli, çiynində çoxlu sayda qəlpələr var, əlində də qəlpələr var. Və bu barmaqlar kəsilməlidir. Bəli, bəli, barmaqlar kəsilməlidir. Və heç bir köməklik deyiləm mənə sizə. Xeyr, xeyr, xeyr. Bilirsiniz necədir? Mən bu halımla, bax bu halımla, mən bunu buraxmıram. Niyə? Öz istəyirəm, şalvarını da mən geyindirirəm. Yəni o bir elə bir vəziyyətdədir. Gedirik, gəlirik. Bax Gəncə Bakıya göndərir, Bakı Gəncəyə göndərir. Kömək istəyirik, xahiş edirik. Ən azından bilənlər kömək eləsinlər, xahiş edirəm. Yəni heç kəsimiz yoxdur. Yəni mən deyim ki, bir gəlir mənbəyim, yerim var. Yəni borcumuz, xərcimiz də var. Ümidin də buna. Ümidim bircə dənə budur. Mənim başqa bundan başqa heç kəsim yoxdur. And olsun Allah, bir Allah bilir.